istedi. Felek'ten kimseye vahri zamanaya. Felek'ten kimseye vahri zamanaya. Seçmişse aletler kardeş, seçmişse xoş keçirəsən. Vaxt ötüb keçəcək, vaxta nə var ki? Çox da bel bağlama, ay nicat etibarlı. Vaxta, talihə, talihə nə var ki? Vaxta nə var ki? Giley nə lazımdır bədədən vaxtdan? Sədəqə gözləmə, böyük Allahdan. Taxtın nəvidlə, sən düşdün taxtdan. Öz yazı çıxacaq, taxta nə var